Seyid Adil. Bax bu Bəhmən dayının, Seyid Adilin, o da Bəhmən dayının bu fikri. Amma deyir, o Markus dayının. Bu elə mi? Hı. Burcam girədə yox. Haa, qabırsanlığın. Allah rəhmət eləsin. Məmmədov Boran ağa oğlu. 29-83 oğlanlarına xatirə. Oğlanın dədəsinin qəbri. Əşrəf Abdülrəhim oğlu. 1905-1909. Ştat öyrəndi. Qızlarından xatirə. Bak bu kimin qəbridir, bak. Bak bu dört mərmə, bak babamın qəbridir. Bak, Qəzənfər. Qəzənfərin qəbridir. Qabırsanlıqdır, ay Sultan. Şu... Kimdir bu? Hə, hə, rəhmət Qəzənfər əmmin qabırıdır, çək onu. Kimdir, kimdir o? Bu rəhmət Bağdamın qardaşıdır. Bax, o verdirə keçidikləri. Bax, bəlkə də Kamran dədəmin qabırıdır, ya. Gözüm babamın demirəm, öbüsün deyil. Gəlin bura. Deyəsənizi də rəhmət edirəm. Kəndin yanında bunun içində su saxlayırdı, malı su içirdi. Tövbe. Həmən başı. Tövbe.